Herkese selam. Nasılsınız? İyi misiniz? Sual cevap videoma hoş geldiniz. Deməli, bugün sual cevap videomuzu cevaplayıram sözlərinizi. Deməli, ki, en sevdiğim renk qaradır ve ağdır. Nəyə görə qara, ağ? Həm qara, bilirsiniz ki, qara çox geyinirəm. Ağı da sevirəm, amma ala bilmirəm ləkələdiyim üçün paltar olaraq. Ağ-qara paltar uyğunlaşdırmaq çox asandır ona görə. Sevdiğim başka YouTuber var ve Ofelia Aliyevadır. Sonra arkadaşım maşını satmamışdı yazmışsınız K5'i. Dost onu satmışı, o maşını orada ben çoktan çəkmişdim onu. Prosta paylaşmaya heç bir yerim yox dedi, özümdə saxlayıram. Ona görə o maşını satmışı. Maalesef çok güzel maşındı ama satmışı. Sürdüğümüz maşın neydi adını bilmirəm. K5'in bir adını bilirdim. En sevdiğim fəsil demişsiniz. Fəsil olarak yayı sevirəm. Nəyə görə yayı? Qışda biz çox xəstələnirik. Mənim də xəstələnməkdən xoşum gəlmir. Dəqiqə başı get sistem kötürdü. Onu elə, bunu elə. Ondansa yayda xəstələnməmək bence daha yaxşıdır. Bence siz hamınız da yayı seversiniz. Payızı sevirəm, amma payızda da xəstə olur idi. Yarpaqların tökülməsini sevirəm amma. Sonra en sevdiğim mahnım. Birinci yerdə təzə çıxan mahnımız. İkinci yerdə Tacir əmi. Üçüncü yerdə Üzeyir əmi. Qorxdum mən. Gülsün buradaymış. En sevdiğim yemək demişsiniz. Üç bacı dolması, cücə plov, sırdaq sevirəm. Bir de dostlar, mən belə yaşıl dolmanı sevirəm. Kəm dolmasını da sevirəm. Pişibsə yeyərəm, pişmibsə yemərəm, yəni istəmərəm. Balaca dolmaları ancaq ofiş pişirəndə sevirəm. Çünki başqa yerdə yeyəndə içində xırt eləyəndə ağzım xoşum gəlmir. Sonra iyrənməyə başlayıram dolmada. En sevdiğim meyve yemişdi. Sonra karpuzu da sevirəm. Olsa yerim, olmasa yemərəm gibi sevirəm. Amma yemişi istəyə bilərəm, öz ürəyimdən keçir. Bananı da sevirəm, alçanı da sevirəm. En sevdiğim bayram demişsiniz. Bayram, mən əvvəl Novruz bayramını sevirdim. O da ki papaq attıydı, yumurta toqquşdurmaydı falan idi. Bu il yumurta toqquşdura bilmədi, papaq ata bilmədi deyə soydum hemen bayramından. Yani Novruz bayramından. Yeni ili sevirəm da. Şaxta babaya məktub falan yazmaya görə. Sonra en sevdiğim fan hesabı. Dostlar, mən öz fan hesablarımın adlarını bilmirəm. Bir iki dənəsinin adını bilirəm. Bir dənə yadda qalan Elzo'du məndə. Fan hesabımı mən demişdim, o mən üçün açmışdı deyə. Çox sevinmişdim. Həm də məni qırmamışdı. Elzo'nun fan hesabını bir dənə bilirəm. Amma hamınızı takip eləmişəm deyə hamınızın fan hesablarını çox istəyirəm. Çünki hamınız mən üçün çox gözəl editlər edirsiniz. Mən hamısına baxıram, hamısını bəyənə bilməsəm də. Amma baxıram, sevinirəm. Yəni necə deyim, Qurandan da olsun, həqiqətən düz deyirəm. Sevinirəm. Ona görə Elzo'nun fan hesabına çox tez girə bilmirəm. Ancaq qabağımdan girəcəm, baxacağam, videolarıma çıxacağım gibisi belə. Amma çox sevirəm o fan hesabını da mənə qırmadığı üçün. Saçlarını necə uzadırsın? Dostlar, saçlarımı hansı şampun vururamsa vurum. Elə necə var? Elə də qalırlar dostlar. Bütün şampunları işlətmişəm yəni, hamısını. Hamısı da düşür. Özel bir tarif yoxdur. Bacı yoxsa qardaş hansını sevirsən? Heç biri demə. Onda hamısını sevirəm. Buradan dəftərdə. Get, qorxdum. Məryəm, amma qorxdu inşallah. Özü qorxub gəldi üstümə. Hə, Asma, gel. Ad günündə nə almaq istəyirsən? Onu hələ planlaşdırmamışam. Amma ad günümdə en sevdiğim, ad günümdə aldırmayı sevdiğim bir şey var. Qızıl. Qızıl çox sevirəm. En sevdiğim bir şey olabilir. Qızıl taxmaya, gümüş qızıl, yəni taxmaya
şey aksesuar, plastik aksesuar takmayı sevmiyorum və bunun qızılını istəyərdim, amma bu qolbağın qızılını indi fikrimi dəyişmişəm, üzü istəyirəm. Ya da ki sep ya qolbaq belə bir şey istəyirəm. Sırğam var. İndi çıxartmışam. Ona görə sırğa istəmirəm. Qulağım bir nəfəs alsın. Sonra niyə Ofuş niyə Ofuşla kobud davranırsın dostlar? Ofuşla biz zarafatlaşırıq birincisi. Belə ciddiyə almayınızı. Yəni ciddiyə almayın. Çünki biz Ofuşla zarafatlaşırıq. Biz həqiqətən bizi görmürsünüz. Biz çox mehribanıq, yəni. Siz özünüz yəni bilmirsiniz də, yəni. Nə deyə bilərəm? Ən sevdiyim telefon modeli 17 Pro Max. 18 çıxanda da 18 olacaq. Ən sevdiyim telefon modeli dostlar o iki gözlü var, mavi, pəmbəsi var. Onu sevirəm, amma ən üst model istəyirəm. 17 Pro Max. O modelini sevirəm amma. O hansı ki Əsma ilə özümdə istəyərdim onu. Pəmbəsi ilə mavisini. Mavisini mən götürərdim, pəmbəsini Əsma. O nömrə taxılan yerlərini dəyişdirərdik bir-birimizdən. Onu mən görmüşəm deyə çox sevirdim o telefonu. Sonra gözəlliyinin seyri nədir dostlar? Mən özümü yaratmamışam deyə Allah bilər. Yəni mən bilmirəm. Yaşın, ilin. Yaşım 11 yaşım var. İnşallah bir 4 aydan falan sonra ad günüm olacaq. Oktyabr. Dostlar, indi mənim sevməyə vaxtım yoxdur, fəsil. Sonra ilim də 2014'dür. Sonra Rabia'nın səndən yaşca böyük olmayına qıcıq olursan, təbii ki də yox dostlar, sevinirəm daha çox. Çünki Rabia tez qocalacaq, mən gec qocalacaq. 2 il ondan gec qocalacağam. Ona görə yəni heç bir qəsdi qərəzliyim yoxdur Rabia ilə. Sonra ən sevdiyim bir dəqiqə. Ən sevdiyim qız oğlan adı demişsiniz. Ailəmdə kimin adları varsa, həqiqətən o adları sevirəm. Amma mən ən istəyərdim, yəni ən sevdiyim adlardan biri. Qız adını bilmirəm, oğlan adını da bilmirəm. Aslan, Zeyd oğlan adları çox yaxşı adlardır. Elə Aslanı da ata ilə biz sevinə-sevinə qoymuşduq. Zeyd Aslanı da biz elə sevinə-sevinə qoymuşduq deyə. İkisinin də adını sevirəm. Qız adlarında da ailəmdə çox qız var. Bütün qızlarının adını sevirəm. Bibimlə bizim yəni qohumların da adları var. Hamısının adlarını sevirəm. Çünki çox qəşəng adları var. Çox qəşəng adları var. Ona görə onların hamısının adını sevirəm. Sonra ən çox hansı xəyalın olmayını istəyərdin? Dostlar yazmışsınız. Ən çox hansı xəyalım? Dostlar, mənim belə bir xəyalım yoxdur. Çox sağ olsun Ofuşla ata. Bütün xəyallarımı gerçəkləşdiriblər. Qabaq ev idi, böyük ev idi. İndi böyük evimiz də tikildi. Sonra maşın idi. Maşınımız da oldu. İstəyirəm ki, nə qədər qızılım olsun. Birikdirəcəm, qızıl birikdirmək istəyirəm. İnşallah bunu Ofuşla atada görək. Belə dostlar. Sizcə başqa video, hansı videonu istəyirsinizsə yorumlara yazın. Mən sizin o videoların hamısını çəkəcəm. Və hansı videolar və videonu bəyənməyi unutmayın. Bəyənməyəndə mən çox haldan düşürəm. Elə bilirəm ki, bəyənmədiniz videoları. Ona görə bəyənin və abunə olun. Tez bir zamanda 300.000 olay, onun kutlamasını da eləyəcəm. Ona görə onların hamısının adını sevirəm. Sonra ən çox hansı xəyalın olmayını istəyərdin? Dostlar yazmışsınız. Ən çox hansı xəyalım? Dostlar, mənim belə bir xəyalım yoxdur. Çox sağ olsun Ofuşla ata. Bütün xəyallarımı gerçəkləşdiriblər. Qabaq ev idi, böyük ev idi. İndi böyük evimiz də tikildi. Sonra maşın idi. Maşınımız da oldu. İstəyirəm ki, nə qədər qızılım olsun. Birikdirəcəm, qızıl birikdirmək istəyirəm.
İnşallah ben ofisine atada görə. Belə dostlar. Sizcə başqa video, hansı videonu istəyirsinizsə yorumlara yazın. Mən sizin o videoların hamısını çəkəcəm. Və hansı videolar və videonu bəyənməyi unutmayın. Bəyənməyəndə mən çox haldan düşürəm. Elə bilirəm ki, bəyənmədiniz videoları. Ona görə bəyənin və abunə olun. Tez bir zamanda 300.000 olay, onun kutlamasını da eləyəcəm. O videosu. İndi çıxıram yuxarı dostlar. Başqa nə olsa sizə çəkəcəm. Ofisçil gələcək birazdan bizi götürməyə. Evet dostlar, indi Əsma ilə çıxmış yola gedirik. Gedib yağ alıb gəldik dostlar. Tıskabaymış, tıskabay. Bayaqla Əsmanı qorxutmuşdum. Dedim, iyid Əsma qaç. Əsma arkasına baxa-baxa bir qaçır. Ayaqqabının içindən daşıydı. Bir qaçır. Bir qorxurdu dostlar. Repat değildi. Hadi gedək. Magazindən yağımızı alaq. Qaydaq, videomu paylaşım. Siz sual cavabıma baxasınız. Dostlar, sualların hamısına 1000 sualla 1000'lə də cavab versəydim 1 saatlıq videolardı. Bir də 1 saatlıq video istəmişsiniz. Hele videoda gələcək. Saçım niyə belə dağılır? Gələcək dostlar. 1 saatlıq video istəyirsinizsə Məryəmin videosuna baxın. Sonra mənim videoma baxın, olacaq 2 saat. 2 saat, düz deyik. Olacaq 2 saat dostlar. Gelin baxın, 20 dəqiqə olacaq ya da 10 dəqiqə, 10 dəqiqə. Məryəm çatdı yüzü, Məryəm hələ şeydə. Yaxşı, öpdüm. Magazinə çatırıq, çatıb girək, çıxaq, sonra sizin evə gələndə çəkərim. Yağı alıb evə gəldik dostlar. Çox gözəl, indi açıq kameranı. Top oynadık biraz. Azıcık oynadık. Dostlar, Əsma ilə biz düşdük, top oynayırıq. İndi sizə də çəkim top oynadığımızı. Baxın, belə bir oyun tapmışıq, top oyunu. Baxın, Əsma gəl. 1, 2, 3, gözlə. 1, 2, 3. Belə oynayırıq bundan sonra dostlar. 2 dənə top alıb belə oynaya bilərsiniz sizlər də. Gəl Məryəmdən görüşəm. Əsma ilə Məryəmdən. Əsma Fərzadə, Məryəm Fərzadə, Ophelia ailəsi deyirsiniz. Ophelia ailəsi. Biz qramlıq Əsma. 7 bala yox. Necə düşdü? Ophelia ailəsi. Videomu bəyəndinizsə kanalıma abunə olub, like atıp yorum yazmayı unutmayın. Maçı kuçi.